Müqəddəs kitab Yeşaya kitabı 43:2-də belə deyir: Dərin sulardan keçsən belə, mən səninlə olacağam. Çaylardan keçəndə batmayacaqsan. Odun içindən qaçsan belə, yanmayacaqsan. Alov səni məhv etməyəcək. Ey Rəbbim, mən həyat sularından keçəndə sənin yanında olduğunu bilirəm. Sular məni udmaq istəsə də, sənin qüdrətli əlin məni saxlayır. Oddan keçəndə qorxmuram, çünki sən məni qoruyursan. Həyatın alovları məni yandırmaq istəsə də, sənin mərhəmətin üzərimdədir. Mənim qəlbim sənə güvənməklə sakitlik tapır. Sən hər bir fırtınada sığınacağım və qalxanımsan. Mən səni ucaldıram, çünki heç vaxt məni tək buraxmırsan. Amin.